Azərbaycanın şəxsiyyətinə salam. Ölkə prezidenti və birinci vitse-prezident işğaldan azad olunmuş ərazilərə növbəti səfərini etdi. Qubadlı, Zəngilan, Laçın, Füzuli ərazilərində oldu və artıq bu səfər həmin ərazilərin bərpa və yenidən qurma işləri ilə birbaşa əlaqəli idi. Hərlə də konkret olaraq hansı kənd birinci bərpa olunacaq, hansı istiqamətlərdə, hansı işlər görülməlidir. Həmin ərazilərin enerji təhlükəsizliyi ilə bağlı verilən göstəricilərinin hər biri tez bir zamanda həyata keçiriləcək. Bu bəlli məsələdir və o da bəllidir ki, bütün bu işlərin hamısı birbaşa prezidentin öz nəzarəti altındadır. Bu həm də o demək idi ki, həmin ərazilərdə işlər sürətlə və keyfiyyətlə həyata keçiriləcək. Bu istiqamətdə danışma niyyətimiz var. Elə ingərdə Milli Məclisin üzv Mahir Abbasov da bu günləri real intervyuda Mahir Mərfər vaxtını xeyr etdi. Bir qayda olaraq Ali Başkomandan və birinci vitse prezident həmin ərazilərdən azad olunmuş ərazilərə səfər edəndə hər dəfə bir yenilik gözləyirik və bu dəfəki yenilik artıq həmin ərazilərin yenidən qurma, bərpa işləridən bağlı idi. Mənim əsinə qalsın, öz nöqtəy nazarımdan deyirəm, məhz həmin ərazilərdə alternativ enerji mənbələri ilə bağlı sistemlərin qurulması və Çoxları üçün bəlkə də ola bilərsən ki, belə şübhəli qalan o smart, ağıllı kənd, ağıllı şəhər anlaşmaları var ki, bu barədə prezidentin danışması mənim çox xoşuma gəldi. Bəlli niyə görə onu deyirəm, şurasındakı məhz 30 il düşmənin taptağı altında qalan və geri qalan ərazilərin birdən birə ağıllı texnologiyalar əsasında tikilməyi belə çox xoşuma gəldi siz çox düzgün qeyd edirsiniz ki, ölkə rəhbərinin Dağlıq Qarabağ və onun ətrafında baş verən hadisələrlə bağlı, ən zamanda işğaldan azad olan ərazilərlə bağlı ölkə rəhbərinin apardığı siyasət əvvəlcədən planlaşdırılmış və uzunmüddətli hesablanmışdır. Əgər biz 2020-ci ilin sonlarında işğal altında olan torpaqlarımızın işğaldan azad olması ilə bağlı böyük bir mübarizəyə başlamışıqsa və ali başkomanda kimi bütün cəfələrdə komandanın göz üzərinə götürər. Azərbaycanın işğal altında olan torpaqları geri qaytarılmasın. Şahidləri olduqsa, bunu həyata keçirə bilidiksə, artıq 2-ci, 3-cü mərhələdə də işğaldan azad olunmuş əraziləri Azərbaycanın bir parçasına çevirmək, Azərbaycanda inkişaf etmiş iqtisadiyyatın, qurulmuş iqtisadiyyatın bir parçasına çevirmək. Oradan işğal nəticəsində 30 illik məcburi köçkün, qaçqın həyatına məhkum olmuş insanları öz ata-baba yurduna qaytarmaq, öz dedə-baba yurduna qayıtmaq, qaytarmaq. Orada layiqli həyatı bərpa etmək, orada olan insanların normal həyat şəraitini bərpa etmək və eyni zamanda oranın iqtisadiyatını Azərbaycanın bütövlükdə böyük iqtisadiyatının bir tərəfi etməklə bağlı dövlət başçısının müharibədən sonrakı dövrlərdə çağırışları var idi. Və biz bu çağırışları da zaman-zaman öz gözlərimizlə gördükdə həqiqətən çox sevinirik və qürur duyuruq ki, bir vaxtlar Heydər Əliyev dediyi kimi biz çox xoşbəxtik ki, fəxr eləyirik ki, Azərbaycanlıyıq və bu dövlətin vətəndaşlarıyıq. Cənab prezidentin işğaldan azad olunan ərazilərlə bağlı artıq 3-cü, 4-cü səfərlərinin şahidləri oluruq. Baxırıq səfərlər ə, sistemli şəkildədir. Əvvəl 1-ci səfərlər tanışlıq dövrü nəzərdən keçsə Yəni Ermənin vandalizmi öz gözləri ilə görmək, dünyaya bəyanat vermək, oradan səslənmək, oradan Azərbaycanın bu işğal nəticəsində Azərbaycana dəymiş ziyanları dünyaya çatdırmaq idisə, amma sonrakı mərhələlərdə hörmətli cənab prezidentin əddəlləd etdiyi çağırışlara uyğun olaraq o bölgəni Azərbaycanın ayrılmaz bölgəsi, Azərbaycanın inkişaf etmiş bölgəsi ilə bağlı atdığı addımlardı. Məsələn, heç bir vaxt tarixdə, yəni Sovetlər dövründə də bilirsiniz ki, bu ərazilərdə hava limanı olmayıbdı. Hə. Amma cənab prezidentin tapşırığına əsasən o ərazilərdə artıq hava limanlarının bünövrası qoyulubdur. Kəlbəcərlə Laçının ərazisində heç siz mən deyərdim ki, biz xəyal də edə bilməzdik ki, bir zamanlar orada o relyefdə, o çətinlikdə, amma bir zamanlar hava limanının olmasını şahidə olacağıq. Artıq ölkə rəhbərinin bununla bağlı müvafiq tapşırıqları və, və artıq müvafiq planlar irəli sürülməkdədir. Heç biz ağlımıza gətirə bilməzdik ki, bir zamanlar Azərbaycanın işğaldan azad olunmuş ərazilərində biz ağıllı kənd, ağıllı şəhər ideyalarından danışa biləcəyik. Yəni baxanda informasiya texnologiyalarını kəşf etmiş, inkişaf etmiş dövlətlər belə ağıllı kənd, ağıllı şəhər ideyalarını reallaşdırmaqda tərəddüdlər keçirirlər. Amma Azərbaycan kimi bir dövlətdə işğaldan azad olunan ərazilərdə ölkə rəhbərlərinin verdiyi bəyanatlar və artıq axırıncı bu dəfəki səfərdə də həmin cəhddə olması, hətta ki bu cəhddən başlanılacaq hər şey o ağıllı şəhər ideyasının həyata keçirilməklə bağlı olan məsələlər bir daha göstərir ki, ölkə rəhbərinin bu məsələlərə bağlı olan bəyanatları sistemlidir və hər dəfə də öz həllini tapmaqdadır. Başqa bir tərəfdən isə alternativ enerji mənbələrinin, xüsusilə suelektrik stansiyalarının tikilməsi, istifadəyə verilməsi ilə bağlı olan ideyalar biz artıq bu ideyaların da reallaşmasını görürük. Ölkə rəhbəri bilirsiniz ki, Laçın rayonu Güləbərk kəndində elektrik stansiyasının, su elektrik stansiyasının açılışında iştirak elədi və artıq sizə məlumat vermək istəyirəm ki, o bölgədə xüsusilə də orada xidmət edən hərbis tellərimiz, sərhəd qoşunlarımız Orada tikinti bərpa işlərini apara biləcək təşkilatlarımız artıq o elektrik stansiyasından alınacaq elektrik enerjisi ilə təmin edilməkdədir. Yəni Sovetlər dövründə də bu hadisələr olmayıbdı heç vaq o ərazilərdə, amma ölkə rəhbərinin apardığı siyasət nəticəsində biz artıq bunların şahidləriyik. Yəni xatırlayırsınızsa, torpaqlar işğaldan azad olunan ərəf ərəfələrdə möhtərəm cənab prezidentin o ölgənin, o bölgənin iqtisadiyyatı ilə bağlı ə, bəyanatları var idi. Yəni ə, Bir də, şamam, oranın, eee, İlhamım, oranın təbiətin özünün verdiyi coğrafi imkanlar var. Azərbaycan dövləti uzaqgörən siyasətini bir daha həyata keçirməylə oranın imkan verdiyi coğrafi imkanlardan da istifadə elleyərək, məsələn, çayın üzərində su elektrik stansiyasının qurulması, eyni zamanda orada münbit torpaqlarda kənd təsərrüfatının inkişafı ilə bağlı olan məsələlər Başda bir tərəfdən regionun bizə verdiyi imkanlar çərçivəsində Zəngiləndən gələcəkdə Naxçıvana çəkiləcək dəmir yol və quru yolunun çəkilməsi, Türkiyə ilə Azərbaycanın quru yolunun yaradılması məsələləsi, eyni zamanda bölgənin inkişaf imkan verdiyi səviyyədə turizmin inkişafı ilə bağlı artıq Şuşanın mədəniyyət mərkəzi elan olunması, Kəlbəcərin isti suyu ilə bağlı olan ideyalar və onların reallaşdırılması məsələsi Başqa bir tərəfdən Zəngilanın, Cəbrayılın, Zəngilanın və Kəlbəcərin iqtisadi imkanlarından, qızıl ehtiyatlarından istifadə edərək Azərbaycanın qərinif sənayesinin və qərinif iqtisadiyyatın qurulması ilə olun məsələlərdir ki, biz artıq bu məsələləri əgər biz 1 ay, 2 ay bundan öncə bunu bəyanat şəklində görürdük isə Artıq indiki mərhələlərdə cənab prezidentin rəhbərliyi ilə bu məsələlərin bəzilərinin bünövrası qorulmuş, bəzilərinin də istifadəyə verilməsinə şahidlərik. Bu nöqteyə nazardan çox sevindirici haldır ki, artıq orada ölkə rəhbərliyinin qeyd etdiyi kimi həyat bərpa olmaya başlayıbdır və həyatın bərpa olunması oranın tarixi sahiblərinin oraya köçürülməsi, orada həyatın bərpa olunması, qurulması, yaratması, inşaf etməsi də bütövlükdə Azərbaycanın bu gün imkanlarının nə dərəcədə yüksək və nə qədər gözəl olduğundan xəbər verir. Mən diqqətlə nəyə həmişə, mən niyə görə həmişə o ağıllı kənd, ağıllı şəhər konsepsiyasının üstünə dururam? Bu mənim özümə də çox maraqlı gəlir səbəbindir. Şurasındadır ki, bəlli məsələdir ki, hansısa bir kənd ağıllı texnologiyalar üzərində qurulursa, bu artıq həmin kəndin sakinlərinin şəhər kənd həyatını yox, çox belə yüksək səviyyədə həyat tərzini yaşamasa doğru aparan bir məqam. Deməli adi yox minimum xüsusi orta təhsili olan şəxs. Minimum texnologiyaları bilən, sadəcə olaraq bir qoyun sürüsünü və ya yaxud daşı mal sürüsünü apardım, otardım, gətirdim, aldayışı yox, sadəcə olaraq də, hətta belə fikirləşəndə düz özümə də gülməli gəlir, amma konkret olaraq sürülərin hər halda bəlkə də bu fantaziya da amma hər şey mümkündür. <laughs> GPS və yaxud da ki hansısa bir sistemlər hesabına harda otlamalı, nə qədər otlamalı, nə vaxt evə gəlməlidir. Bəli. Mümkündür də hər halda texnologiyalar buna doğru gedir. Bilirsiz qııı, əslində bu gün işğaldan azad olmuş ərazilərdə həyatın bərpa edilməsi, oradan köç keçmiş insanların normal həyat şəraitinin yaxşılaşdırılması ilə bağlı olan məsələdir. Yəni hmm. orada həyat oraya köçülmüş insanlar üçün yaradılır. Biz 92-ci ilin Azərbaycan xalqı deyil. Hə. Heç 92-ci ilin Bakıcınısı da 92-ci ilin Bakısı deyil. Və biz nəzərə alsaq ki, o ərazilər 92-93-cü illərdə işğala məruz qalıbdı və oradan köçmüş insanların böyük bir kütləsi, yəni statistikə görə təxminən 60%-i Bakı və Süngəid, Abşoronda məskunlaşmış insanlardır. Əgər biz nəzərə alsaqsa, təxminən 10-12%-i də Gəncə şəhərində məskunlaşıbdır və bu şəhərlər də Azərbaycanın inkişaf tarixi ilə, yəni son 30 ildə dünyanın ən müasir şəhərlərinə çevrilibdi. Əgər biz nəzərə alsaq ki, artıq Bakı dünyanın ən böyük metropolislərindən biridir və ölkə əhalisinin internetdən istifadəyə görə Azərbaycan faiz nöqteyi nəzərdən müstəqil dövlətlər birliyi çərçivəsində birinci yerlərdən tutur və bu prosesdən də təbii ki, məcburi köçkün həyatına məhkum olmuş qaçqınlar da heç az uzaq kənarda değillər. Yəni mən çox səmimi deyəcəm 92, 93, 94-cü ildə işgala məruz qalmış və 50-60 yaşında işğal məcburi köçkün həyatına düşmüş insanlar bu gün həyatda yaşamırlar Hı. böyük səksətdir. Onlar artıq ə, o dünyaya qoşulublar, yəni özlərinə bu dünyada yaşamırlar. Hı. Onların övladları ki var, hansı ki onlar burdan adan olublar, burda böyüyüblər. Heç burdan adan olmasalar da 7 yaşında, 8 yaşında, 10 yaşında, 15 yaşında öz kəndini, kəsənini tərk edib Bakıya gəlibdi. Bakı da böyük bir meqapolisdir. Burada insanların böyük mədəniyyət mərkəzləri var, böyük universitetlər var və o insanlar artıq o dövrdən buraya köçüb gəlmiş insanlar deyillər. 2-3 xarici dil bilən. İnformasiya texnologiyalarından ağıllı istifadə etməyi bacaran Azərbaycanın Ölkənin iqtisadiyyatı böyüdükcə o iqtisadiyatın içərisində özünə yer tapmış, istər sahibkar olsun, istər kənd təsərrüfatı ilə məşğul olan olsun, istər biznesdən məşğul olan olsun, istər dövlət orqanlarına çalışan olsun, istər xarici şirkətlərdə çalışan insanlar olsun ki, onların böyük əksəriyyəti məcburi köçkünlərdir. Yəni siz bilirsiniz möhtərm cənab prezidentin tapşırığına əsasən ölkəmizdə məcburi köçkünlərlə bağlı sorğular keçirilir. O sorğudakı olan Əgəməm e, siz suallara fikir versəniz görərsiniz ki, sualların içərisində hansı ixtisas sahibisiniz, haralarda işlənmisiniz, hansı universitetləri bitirmisiniz, təhsiliniz hansı səviyyədədir, indiyə qədər iş yerlərində hansı işlərlə məşğul olmuşsunuzdan bağlı orada sorğular, cavablar var. O cavabları hötərmcənab prezident əsas götürərək artıq oraya qaytarılmış insanlarla insanlarla bağlı onların məşğulluğunun təmin edilməsi Həyat tərzinin tə, təmin edilməsi, normal şəraitin yaradılması ilə bağlı ölkə rəhbərinin qarşıya qoyduğu planlar var, proqramlar var. O proqramları yerinə yetirmək üçün oraya qayıtmış insanlara rahat və indiyə qədər vərdiş elədiyi həyatla bağlı işi davam etdirmək üçün təbii ki, o ağıllı kənd və ağıllı şəhər ideyalarına çox böyük ehtiyac var. Həmişə möhtərm cənab prezidentin apardığı siyasət prosesləri qarşılayıb. Biz bütün problem prosesləri qarşılamışıq. Yəni bizim ölkəmizdə baş verən bütün hadisələr göstərir ki, hörmətli cənab prezidentin uzaq görənliyi bütün məsələləri öz əksinə tapıb. Bu ideyaların da reallaşması ondan ibarətdir ki, oraya köçəcək olacaq insanlar Bakıdan mənimsədləri, Süngəiddə, Abşoronda, Gəncədə mənimsədləri informasiya texnologiyalarından orada proseslər davam etdirilsin. Ora daha məhsul bir formada böyük bir meqapolisə çevrilsin. Yəni biz heç vaxt düşünə bilməzdik ki, oralarda hava limanları olacaq. Təbii ki, hava limanlarını idarə etmək üçün oraya köçmüş insanlar, onlar da işlərlə təmin olunacaqlar. Onlar informasiya texnologiyalarını, birinci informasiya texnologiyaları ilə elə bir səviyyədə ki, bizim həyatımızın hər bir sahəsinə daxil olur. İstər sahiyamızə, istər hərbizə, istər dövlət qulluğuna, istər biznesə, istər böyük sahibkarlığ fəaliyyətinə, banklara, digərlərə biz informasiya texnologiyasısız artıq bundan sonra həyatımızı təsəvvür eləyə bilmirik. Oraya köçmüş insanlar da təbii ki, böyük vərdişləri var, həm böyük birlikləri var. O vərdişləri və birlikləri orada davam etdirməklə bağlı məsələlər var, siqnallar var. Ölkə rəhbərləri də bu prosesləri qabaqlamaq üçün Ağıllı kənd və ağıllı şəhər ideyaları orada reallaşacaq ki, oraya köçmüş insanlar da heç özlərini şəhərdən kəndə köçmüş, böyük bir sivilizasiyası inkişaf etmiş bir şəhərdən geridə qalmış bir kəndə köçmüş kimi özünü hiss etməsin. Yəni bu prosesi qabaqlamaq üçün ölkə rəhbəri əvvəlcədən belə bir addımlar atır ki, biz həm bölgə inkişaf etməlidir, çünki görə mənim oraya böyük investisiya və ölkə rəhbərinin dediyi kimi o qədər yüksək diqqət yetirilməlidir ki, Ora 30 il geridə qalıb. Hı -hı. Amma Azərbaycan cənab prezidentin rəhbərliyi ilə təkçi ölkəmizdə 2 dəfə regionların sosial inkişaf proqramı qəbul edilib. O proqramdan o işğal altında olan ərazilər kənarda qalıbdı. O inkişafı təmin etmək, yəni bölgəni Azərbaycanın inkişaf etmiş iqtisadiyyatına gətirib çatdırmaqla bağlı olan məsələdə Cənab prezidentin atdığı addımlar təqdirəlayiqdir ki, proses biraz tez baş versin ki, və o bölgədə o 30 illik geridə qalma məsələləri o qədər də gələcəkdə özünü bürücə verməsin. Yəni bax bu nöqtəyə nəzərdən. Cənab prezidentin ideya sürdüyü və ilk olaraq artıq başlanmış mesajlarını verir ki, bu kənddən başlayacağıq, gələcəkdə Ağlılı kənd, Ağlı şəhəri ideyası. Və bu nöqtəyə nəzər də mən hesab edirəm ki, bu o qədər təqdirə layiqdir və burasını da sizə deyim ki, mən o bölgədən seçilmiş millət vəkili kimi sizə deyə bilərəm ki, insanlar tərəfindən də bu çox yüksək səviyyədə qarşılanır. Yəni insanlarla bağlı insanlar hərdəsə oralara qayıtmağı ola bilsin ki, başqa cür təsəvvür edidilər və tərəddüd edidilər, amma ölkə rəhbərlərinin verdiyi mesajlardan sonra İnsanların oraya qayıtmağı ilə bağlı sizə deyirəm ki, çox böy nəvbələr var və o insanlar çox böy kəsrətindədirlər ki, o ağlı kəndi, o ağlı şəhərin sakinləri olacaqlar və orada yaşayacaqlar. Deməli, əgər mən düzgün başa düşürəmsə, artıq bizim aləmimizdə olan o klassik kəndli görünüşü ki, vadir rezin çəkmək, bel, bu artıq yavaş-yavaş kənara çəkilir. Bəli. Və minimum deyirəm, əlində planşet, hansısa bir yüksək texnologiyada məşğul olan şəxs və o konkret olaraq o ərazidə 4-cü sənaye inqilabının birinci addımlarını atan, Azərbaycanın da birinci addımlarını atan şəxsə çevrilir. Plus bütün texnologiyalar istiqamətlənir işğaldan azad olunmuş ərazilərə. Bakı biraz gözləyir. Bəli. <laughs> Bu nöqteyi nəzərdən baxırıq, çünki Bakıda inkişaf var və bizim əsas məqsədimiz artıq biz kənddə gedəndə özümüzü Bakıdan çıxmış kimi hiss etmirik. Həmin texnologiyalar orada görünür və bəlkə də bundan artıq, çünki Azərbaycan 2030-cu ilə qədər olan strategiyası ki var. Həmin strateji birinci olaraq burada həyata keçirilməlidir, əgər düzgün başa düşülsə. Deməli, eyni zamanda bu prosesin davamı olaraq Hı -hı. o ərazilərin o səviyyədə inkişaf etməsi, yoxsa təkcə o bölgədən olmuş və bu gün məcburi köçkün həyatına məhkum olmuş ki, insanlar deyil. Hə. Digər İnsanların da oralara köçməsini stimullaşdıran məsələlər olacaq. Yəni artıq oradakı ölkə rəhbərinin rəhbərliyi ilə qəbul olmuş həmin proqramda 2030-cu ilə qədər ölkə rəhbər ölkənin prioritetləri içərisində siz fikir versəniz görürsünüz ki, bütün güc, bütün informasiya, bütün maliyyə həmin bölgələrə yönədiləcək. Və bölgəyə yönəlmiş bölgə də təbii ki, özündə yeni iş yerlərinin yaradılması deməkdir və Hı. yeni iş yerləri də təbii ki, yeni mütəxəssislər istirir, yeni kadrlar istirir və kadrlara, mütəxəssislərin o bölgələrə axını o zaman başlayacaqdır. Və bir də bir şeyi nəzərinizə çatdırmaq istəyirəm ki, bölgənin imkan verdiyi imkanlar var. Yəni günəş enerjisindən elektrik enerjisinin alınması ilə bağlı olan məsələ. Məsələn, hesablamalara görə günəş enerjisi həmin elə tətbiq etmiş olduğu təqdirdə təxminən 30% elektrik enerjisinə daha çox qənaət edilmiş olur. Yəni. Ağıllı kənd, ağıllı şəhər layihəsində əgər biz həmin kameralardan istifadə ediriksə, təxminən cinayətçilik 20% aşağı düşmüş olur. Yəni nəzarət daha güclü şəkildə həyata keçirilə bilər. Bax bu nöqteyi nəzərdən biz gələcəkdə bu bölgələrin inkişaf etdirilməsi təkcə o bölgədən olan məcburi köçkünlərin deyil, digər gənc nəslin və inkişaf etmiş gənc nəslin də oraya köçürülməsinə və orada yaşayıb yaratması ilə bağlı imkanlar yaratmış olacaq. İnşallah. Minnettarlıqsa. Çox sağ olun. Siz sağ olun. Təşəkkür edirəm. Sağ olun. olun. Danışdıq. Bax, hər halda məsk prezidentin həmin o istiqaməti olan səfərlərinin ən vacib məqamlarını açıqladı və belə olan halda həqiqətən də insanın beynindən bir fişil keçir. Mən ora gedib yaşamaq istəyirəm. Həqiqətən. Orda yaşamanın məqamı, məramı, niyyəti, məqsədi tam başqadır. Məs həmin ərazi biz öz arğlımızı istifadə edib orada hər şeyi qaydasına salıb yuxarı qaldırsa, görəcək ki, həmin ərazi ümumiyyətlə Avropanı qısa bir zamanda necə geridə qoya bilər. Yetər ki, biz ora gedək və ağıllı formada yaşamğa və yaratmağa başlayaq. Salamat qalın. Əsası ordadır.